basdırmaq istəyən gənclər havanın gözəlliyindən istifadə edib zaman dəyərləndirirlər. Milli Hidrometeorologiya Xidməti də deyir ki, Bakıda hava şəraiti dəyişkən buzlu olsa da, əsasən yağmursuz keçəcək. Havanın temperaturu gündüz 24-29 dərəcə, gecə 13-18 dərəcə isti olacaq. Nisbi rütubət gecə 65-70, gündüz 40-45% təşkil edəcək. Sevir, sevmir. Rayonlarımızda hava yağmursuz keçsə də, bəzi dağlıq dağətəyə ərazilərdə qısa müddətli yağıntı olacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı, hətta şimşək çaxacağı, dolu düşəcək ehtimalı var. Havanın temperaturu gecə 12-17, gündüz 25-30 dərəcə isti olacaq. Evdən çıxarkən günəş kremi vurmağı unutmayın ki, günəş sizi də yandırmasın. Sümbül Hüseynova, Vüsal Bayramov, APA TV.